بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين، أما بعد. السلام عليكم ورحمة الله وبركاته. Bundan qabaqki dərsdə qədər barədə İmam Əhməd rahimehullahın dediyi sözləri, yəni o sözlərin şərhlərini götürdük. Yəni İmam Əhməd rahimehullah nə demək istəyir və dediklərində nəyi qəsd edir? Yəni o sözləri bir-bir şərh elədik. Və bu dəstə də həmin dərsin davamı olaraq və ya həmin dərsin bir tamamlayıcısı olaraq qədər barədə və qədərin mərhələləri barədə danışacağıq. Ümumiyyətlə, qardaşlar, qədərin dörd mərhələsi var və ya qədərin dörd mərtəbəsi və ya dörd rukunu var. Yəni, bu mərhələlər qədərin əsaslarıdır. Necə ki, biz deyirik, ərkan-ı saləh, məsələn, namazın rukunları, zəkatın və ya həccin və ya dəstəmazın və s. başqa ibadətlərin rukunları, rukunları, yəni o ibadətin dirəkləri, əsasları, yəni o ibadəti ayaqda saxlayan əsaslar. Buna deyirlər rukunlar. Və bu cürdə qədərin rukunları var. Yəni, qədərə iman bu dörd mərhələyə və ya bu dörd mərtəbəyə və ya bu dörd rukuna imanla tamamlanır. Çünki qədər məsələsi, keçən dəstə də dedik, elə bir məsələdir ki, etiqadi məsələlərdəndir və qeyd məsələlərdəndir. Yəni, qədər mövzusu elə bir mövzudur ki, İmam Əhməd rahimehullah dediyi kimi, bu mövzuda ağılla mühakimə yürütmək icazəli deyil. Və qədər Allah Azza və Cəllənin məxluqatı üzərində olan sirridir. Və Qur'an və sünnə xəttindən kənara çıxmaq icazəli deyil. Və bu, Allah Azza və Cəllədən biz qulları üçün imtihandır. Ki, görək, insanların buna münasibəti, yanaşması necə olacaq? Və məsələ tək qədər məsələsi deyil. Məsələn, Allah subhanahu və ta'alə bu ayəni mövzu ilə az-azıq əlaqəsi olduğuna görə fayda üçün, yəni əlavə bir fayda üçün zikr edirəm. Allah subhanahu və ta'alə kitabında bizə ağcıqanatı misal çəkir və buyurur ki, İnna Allahə lə yəstəhi ən yadribə məthələn mə bə'udatən fəmə fəvqəhə. Allah Azza və Cəllə ağcıqanatı və ondan da kiçik olan bir şeyi məsəl çəkməkdən utanmaz. فَأَمَّا الَّذ۪ينَ آمَنُوا فَيَعْلَمُونَ أَنَّهُ الْحَقُّ مِنْ رَبِّهِمْ وَأَمَّا الَّذ۪ينَ كَفَرُوا فَيَقُولُونَ مَذَا أَرَادَ اللّٰهُ بِهَذَا مَثَلًا Fikir verin, Allah subhanahu ve ta'ala ağcıqanatı misal çəkəndən sonra bu məsələ qarşı möminlərin və kafirlərin münasibətləri necə olacaq onu bildirir. Yəni, aradakı fərqi qoyur ortaya və buyurur ki, iman gətirənlərə gəldiyidə isə, möminlərə gəldiyidə isə, onlar deyərlər ki, bu, bizim Rəbbimizin qatından bir haqdır, qutardı. Yəni, təslimiyyət. Nə? Dağ boyda qədər məsələsi. Niyə dağ boyda? Çünki ehtiqadın əsaslarındandır. Yox. Bəs nə?
Ağcıqanad misalı. Gör Allah subhanahu wa ta'ala nəyi misal gətirir? Ağcıqanad hətta ondan da kiçik bir şey. Yəni Allah azza və cəllənin misal olaraq ortaya qoyduğu ağcıqanata qarşı möminin yanaşmasına bax. Fəəmməl-ləzina əmənu fəyə'ləmuna ənnəhul haqqu min rabbihim. İman edənlərə gəldiyidə isə onlar deyərlər ki, bunlar, yəni bu misal bizim Rəbbimiz qatından haqdır və təslim olarlar. Fəəmməl-ləzina kəfəru, küfr edənlərə, kafir olanlara gəldiyidə isə onlar deyərlər ki, məzə əradəllahu bihəzə məsələ? Allah bu misalla, bu ağcıqanat misalı ilə nə demək istəyir? Fikir verin. Həmən sual verərlər. Bu nə üçün belədir? Allah bunu, bu misalı çəkməklə nə demək istəyir? Həmən Allahın çəkdiyi misala qarşı məsəlnə və ya sual verməklə qarşı çıxarlar. Allah Azza və Cəllə buyurur ki, və Allah beləcə neçə-neçə qövmləri azdırar və neçə-neçə qövmləri də hidayətə çatdırar. Misal, ağzıqanat misalı. Əgər bu məsələdə möminlə kafirin yanaşması belədirsə, görün, bu cür, yəni, etiqadi məsələlərdə necə? Və dərsin əvvəlində dediyim kimi, qədərə iman mövzusu, qədər mövzusu qeyb məsələlərdəndir. Və lakin möminin qədərə imanı qədərin dörd mərtəbəsinə imanla tamamlanır. Yəni, əhlüsünnə alimləri qədər barədə varid olan ayə və hədislərə baxıblar, görüblər ki, qədər barədə varid olan ayə və hədislər qədərin dörd mərtəbəsindən kənara çıxmır və qədərin dörd mərtəbəsini, dörd rüknunu isbat edir. Və deyiblər ki, qədərin dörd rüknu var. Yoxsa belə hər hansısa bir əsərdə və ya hər hansısa bir hədisdə gəlməyib ki, qədərin dörd mərtəbəsi var. Məsələn, misal olaraq götürsək, namazın rükunları. Məgər hansısa hədisdə gəlib ki, namazın 12 rükunu var, hansısa hədisdə, hansısa ayədə gəlib ki, lə iləhə illallahın 7 dənə şərti var? Yox. Və lakin bu şərtlər, bu rükunlar Quran və sünnədə gəlib. Və alimlər ət-tətəbbu vəl-istiqra, yəni araşdırma nəticəsində görüblər ki, məsələn, dəlillərə baxıblar Quran sünnə dəlillərinə və görüblər ki, Quran və sünnədə, Quran və sünnə dəlillərində namazın rükunları, məsələn, 12-dən kənara çıxmır və deyiblər ki, namazın rükunları 12-dir. Baxıblar, lə iləhə illallah kəlməsi ilə əlaqəli olan hədislərə, baxıblar ki, lə iləhə illallahın şərtləri 7-dən kənara çıxmır və deyiblər ki, lə iləhə illallahın 7 şərti var və ya tohidin 3 növü var və bu kimi. Və qədər də belədir. Doğrudan da Quran və sünnəyə baxanda görürsən ki, qədər barədə bizə gəlib çatan dəlillər hamısı qədərin məhz bu 4 rükunu ətrafında dolanır. Və onlar da hansılardır? Hansı ki, bunlara iman etməklə müsəlmanın, möminin qədərə imanı tamamlanır. Və Allahın səndən qədərə iman barədə istədiyi də budur. Onlardan birincisi, Allah Azza və Cəllənin elminə iman etmək. Yəni, əzəli elminə. Yəni, etiqad etmək ki, Allah Azza və Cəllə varlıq aləmini, bu kainatı və məxluqatı yaratmamışdan öncə var olacaq hər şeyi bilirdi. Yəni, Allahın əzəli elminə iman. Və ikinci mərhələ, bütün bunların
Yəni məxluqat barədə olan, hansı ki Allah Azzə və Cəllənin əzəli elmi, bütün bunların əzəli təqdirdə yazılması və üçüncü mərhələdə olan hər şeyin Allahın istəyi ilə olması və dördüncüsü olan hər şeyin Allah Azzə və Cəllənin yaratması ilə olması. Allahın elminə iman, yazıya iman, Allahın iradəsinə və Allahın yaratmasına iman. Və həmçinin bəzi alimlər deyiblər ki, burada qədərlə qəza arasında fərq var. Məsələn, biz deyirik ki, qədəru qəzaya iman. Və bəzi alimlər deyiblər ki, qədərin ilk iki mərhələsinə deyilir ki, qədər. Yəni, Allah subhanahu və ta'alənin elmi və bunun yazıya köçürülməsi bu qədərdir. Amma o feil, o hadisə baş verəndə ki, bu Allahın istəyi və yaratması ilə baş verir, bu da qəzadır. Və bu cür ayrıblar qədərinə qəzanı. Və lakin belə ümumilikdə dörd mərtəbənin və ya dörd mərhələnin hamısına qədər deyilə bilər. Və bunların dəlillərinə gəldiyidə isə birinci mərhələ olaraq nəyi dedik? Allah Azza və Cəllənin hər şeyi bilməsinə iman etmək. Bu qədərin birinci rüknudur. Və Allah Subhanahu və Taala buyurur ki: "Və anna Allah qad ahata bi kulli şeyin ilmə." Həqiqətən Allah Azza və Cəllə öz elmi ilə hər şeyi əhatə edib. Və təbii ki, bu barədə olan ayələr Quran və sünnədə yəni sayılmayacaq qədər çoxdur. Və lakin bu ayə daha dəqiq, yəni bu mövzu ilə əlaqəli biraz təfsilatlı ayədir. Allah Subhanahu taala buyurur ki: "Və anna Allah qad ahata bi kulli şeyin ilmə." Həqiqətən Allah Azza və Cəllə hər şeyi əhatə edib. Nəyi ilə? Elmi ilə. Yəni bu ayə dəlildir ki, Allah Subhanahu və Taala'nın elminin əhatə eləmədiyi heç nə yoxdur. Və ya başqa bir deyimlə, bu ayə dəlildir ki, varlıq aləmində elə bir zərrə yoxdur ki, Allahın elmindən kənarda olsun. Və bu qədərin birinci mərhələsidir. Və qulat qədərlər, yəni qədəri inkar edən qulat qədərlər, hətta qədərin bu mərhələsini belə inkar ediblər. Çünki qədərlər, yəni qədəri inkar edənlər iki növdür. Var qulatları, yəni həddi aşanlar, hansı ki onların küfründə heç bir ixtilaf olmuyor. Məsələn, cəhmilər kimi. Onlar hətta Allah Azza və Cəllənin elmi ilə hər şeyi əhatə etdiyini inkar ediblər. Və deyiblər ki, bir feil baş verməmişdən qabaq Allahın elmi onu əhatə etmir. Yəni, bir şey baş verməmişdən qabaq Allah Azza və Cəllə onu bilmir. O hadisə baş verəndən sonra Allah onu bilir. Və beləcə qədərin birinci, ikinci və bütün mərhələlərini inkar ediblər. Çünki qədərin birinci, ikinci mərhələsini inkar etdi, axırıncı mərhələləri minbəbil əvlə girir bu inkarın içinə. Və qədəri inkar edənlərin bəzi növləri var. Onlar qədərin bəzi mərhələlərini müəyyən qədər ispat ediblər. Məsələn, deyiblər ki, bəli, biz Allahın hər şeyi elmi ilə əhatə etdiyinə iman edirik
Və bundan sonrakı mərhələlərdə görsən, problemləri çıxıb ortaya. Xüsusən də üçüncü və dördüncü mərhələdə. Hər şeyin Allahın istəyi ilə və yaratması ilə olduğunu inkar ediblər. Bu təfsilatlı məsələdir. Yəni, bu mövzuya girib, çox istəmirəm, siyorum. Bizə lazım olan və bu dərsin mövzusu ilə əlaqəli olan əsas budur ki, qədərin birinci mərhələsi budur ki, müsəlman sünnət əhli etiqad etməlidir ki, Allah subhanahu wa ta'ala elmi ilə hər şeyi əhatə edib və kainatı yaratmamışdan öncə, varlıq aləmini var etməmişdən öncə nə olacaqdırsa, Allahın elmi həm kulli, həm də cüz'i, yəni həm bütöv olaraq, həm də hər bir xırdaçılığına can, hər bir şeyi əhatə edib. Yəni, bir sözünə Allah Azza və Cəllənin elmindən kənarda bir zərrə belə yoxdur. Və ikinci mərhələ, bütün bunların yazılması, yəni məxluqatın feilləri ilə əlaqəli, əcəli ilə əlaqəli, məxluqatın Allah Azza və Cəllənin yaratdığı, istər mələk, istər cin, istər insan fərq etməz, varlıq aləminin qədəri ilə əlaqəli Allahın bildiyi bu şeylərin hamısının yazılması. Bu qədərin ikinci, qədərə imanın ikinci mərtəbəsidir. Yəni, müsəlman etiqad etməlidir ki, bütün bunlar həmçinin yazılıb. Yəni, təkcə etiqad etmək ki, Allah Azza və Cəllə bütün bunları bilirdi, bu kifayət etmir. Çünki belə olsa, bu kitabın, yəni Qur'anın və sünnənin, vəhyin bir qisminə iman edib, digər qismini inkar etmək hökmünə girir. Yəni, etiqad etmək ki, Allah Azza və Cəllə hər şeyi bilirdi, bu kifayət eləmir. Həmçinin etiqad etməlisən ki, məxluqun qədəri ilə əlaqəli hər şey yazılıb. Aydındır. Və necə ki, Allah Azza və Cəllə öz kitabında buyurur, وَعِنْدَهُ مَفَاتِحُ الْغَيْبِ لَا يَعْلَمُهَا إِلَّهُ Qeybin açarları Allahın qatındadır. Və onu ondan başqa heç kim bilmir. وَيَعْلَمُ مَا فِي الْبَرِّ وَالْبَحْرِ Quruda və suda olan hər şeyi bilir. Həmçinin burada nəyin ispatı var? Birinci mərhələnin ispatı var. Elmin. وَمَا تَسْقُطُ مِنْ وَرَقَةٍ إِلَّا يَعْلَمُهَا Fikir verin. Onun elmi olmadan ağacdan bir yarpaq belə yerə düşməz. وَلَا حَبَّتٍ فِي ظُلِمَاتِ الْأَرْضِ وَلَا رَطْبٍ وَلَا يَابِسٍ إِلَّا فِي كِتَابٍ مُبِينٍ Yerin qaranlığında, zülmətində olan yaş, quru, bir toxum belə, yəni elə bir şey yoxdur ki, fikir verin Allah subhanahu wa ta'ala, ən xırda bir şey misal çəkir. Yerin qaranlığında, zülmətində olan bir toxum və ya ağacdan düşən bir yarpaq, elə bir şey yoxdur ki, illə fi kitabin mubin. Açıq aydın bir kitabda olmasın. Açıq aydın bir yazıda olmasın. Allah subhanahu wa ta'ala bu ayədə elmi ispat edəndən sonra nəyi qeyd etdi? Bütün bunların yazıda olmasını və buna iman etmək vacibdir. Və həmçinin bilmək lazımdır ki, bu ikinci mərhələ ki var, yəni bütün bunların yazılması bu özü də mərhələlərə bölünür. Onlardan birincisi deyilir ki, ət-təqdirul əzəli, yəni əzəli təqdir.
Allah subhanahu və tealənin varlıq aləmini yaratmamışdan 50 min il öncə bütün bunları yazıya keçirməsi. Və bu da, yəni, əzəli təqdir Peyğəmbər sallallahu aleyhi və səlləmin bu hədisində varid olub. Allah Rasulü buyurur ki, Kətəb Allah məqadirə l-xəlaiq qablə ən yəxluqə səməvati vəl-ard bi 50 əlfi sənə. Səhih Müslimdə gələn hədisdir. Allah subhanəhu və tealə göyləri və yeri yaratmamışdan 50 min il öncə məxluqatın qədərini yazdı. Və hədid surəsində Allah Azəvə Cəllə buyurur ki, Mə əsabə min musibətin fil ard və la fi ənfusikum illə fi kitabin min qabli ən nəbraəhə. Yer üzərində baş verən hər hansı bir fəlakət və sizə üz verən elə bir müsibət yoxdur ki, biz onu var etməmişdən, yaratmamışdan qabaq o bir kitabda olmasın. Bu, əzəli təqdirin dəllidir. Yəni, Allah subhanəhu və tealə buyurur ki, elə bir şey baş verə bilməz ki, biz onu yaratmamışdan qabaq o kitabda yazılmasın. Yəni, bu ayə dəlildir ki, bütün bunlar hamısı yazılıb, bunlar yaradılmamışdan qabaq. Həmçinin qeyd elədiyim hədis dəlildir ki, Allah subhanəhu və tealə məxluqatının qədərini yazıb, onları yaratmamışdan 50 min il öncə. Və Allah Azza və Cəllənin ən birinci yaratdığı məxluq, qələmdir yoxsa ərş. Allahın yaratdığı ən birinci məxluq ərşdir. Ərş qələmdən qabaq yaradılıb. Və lakin varlıq aləmində, yəni bu kainatda yaradılan ən birinci məxluq qələmdir. Çünki Allah subhanəhu və tealə qələmi yaradanda ərş var idi. Allahın ərşi suyun üzərində idi. Necə ki, ayədə gəlir. Və arşuhu aləlmə. Allahın ərşi suyun üzərindədir. Allah Azza və Cəllə qələmi yaradanda qələmə əmr edir ki, yaz. Və qələm deyir ki, ey Rəbbim, nəyi yazım? Allah Azza və Cəllə vəhy edir ki, qiyamət günnəcən olacaq hər şeyi yaz. Və bu, qədərin yazılması idi. Qələm varlıq aləmində, yəni bu kainatda Allah Azza və Cəllənin yaratdığı ilk məxluqdur. Göylərin, yerin yaradılışından qabaq qələm yaradılıb. Və qələmdən qabaq ərş var idi. Və bu qələm hansı qələmdir? Allah subhanəhu və tealənin bu ayədə zikr etdiyi qələm. Nun vəl-qələmi və mə yəsturun. Həmin qələmdir. Nun and olsun qələmə və onun yazdığına. Allah subhanəhu və tealə həmin qələmə və onun yazdığı qədərə and içir. Bu, həmin qələmdir. Necə ki, İbn Abbasın tələbəsi Mücahid. Rahiməhullahın təfsirində gəlir. Abu Davud və Tirmizinin rəvayət etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İnnə əvvələ mə xələq Allahul qələm. Allahın yaratdığı ilk şey qələmdir. Və bu hədisə görə bəzi alimlər deyiblər. Bəzi alimlər deyiblər ki, qələm ərişdən qabaq yaradır. Bu hədisə görə. İnnə əvvələ mə xələq Allahul qələm. Allahın ilk yaratdığı şey qələm idi.
Və lakin başqa hədislərə nəzər yetirəndə görürük ki, burada qəsd, məqsəd, yəni bu kainatda yaradılan ilk şey qələmdir. Yoxsa belə ümumilikdə ərş qələmdən qabaq yaradılıb. Fəqalə ləhu uqtub. Allah ona dedi ki, yaz. Və Allahın qələmə bu əmri etməsi, bu da önəmlidir, qələmi yaratdığı anda olub. Yəni, qələmi yaratması ilə ona əmr etməsi eyni anda olub. İnnə əvvələ mə xələqəllahul qələm fəqal. Orada fə təqib ədatlarındandır, yəni həmən. Yəni, Allahın ilk yaratdığı şey qələm idi və qələmi yaradandan sonra həmən ona, yəni qələmi yaratması ilə ona yazmağı əmr etməsi eyni andadır. Qələmi yaratması ilə həmən ona əmr edir ki, yaz. Fəqal, qələm dedi, Rabbi, və məzə əktub? Ey Rəbbim, nə yazım? Qal, uqtub məqadirə kulli şeyin hətta təqumə səa. Qiyamət günü gələnəcən, hər şeyin qədərini yaz. Və həmçinin, başqa bir əsərdə, bu da İbn Abbas, radiyallahu anhunun sözüdür və İbn Abbasın sözü olsa da, hökmü mərfu hökmündədir. Yəni, bəzi əsərlər var, o sözlər sahabənin sözü olsa da, mərfu hökmündədir. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin sözü hökmündədir. Məsələn, qeybi məsələlər kimi. Məsələn, sahabə deyir ki, filan, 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 filan şeylər qiyamətin əlamətlərindəndir. Baxma ki, bu sahabənin sözü olsa da, mərfu hökmündədir. Yəni, hədis əhli o hədisə hökm verəndə demirlər ki, bu sahabənin sözüdür. Çünki sahabə hardan bilir ki, filan-filan məsələlər qiyamətin əlamətlərindəndir. Yəni, o qeybi belə bilə bilməz. Və mütləqdir ki, Allah Rasulundan eşitdiyi sözdür. Və lakin, sahabə onu nəql edəndə deməyib ki, Allah Rasulundan eşitdim. Öz adından nəql edib. Və bizə də onun sözü olaraq nəql olunub. Və lakin, hökmü Allah Rasulunun sözü hökmündədir. Və o sözlərdən birisində İbn Abbas deyir ki, اِنَّ اللّٰهَ اسْتَوَى عَلَى عَرْشِهِ قَبْلَ اَنْ يَخْلُقَ شَيْئًا Burada bayaqları dediyim məsələlərdən iki məsələnin dəlli var. Daha doğrusu, ərşin qələmdən qabaq yaradılmasına iki yöndən dəlil var. İbn Abbas deyir ki, Allah Azzə və Cəllə heç bir şeyi yaratmamışdan öncə ərşinə istiva etdi. Fikir verin, qablə ən yəxluqa şeyən. Şeyən nəkrədə gəlir, yəni qeyri-müəyyənlikdə. Bizim dildə desək, yəni heç bir şeyi yaratmamışdan öncə. Buna qələm də daxildir. Yəni Allah subhanahu və tealə heç bir şeyi yaratmamışdı, amma hədisdən görünür ki, artıq ərş var idi. وَكَانَ أَوَّلُ مَا خَلَقَ الْقَلَمِ Və ilk yaratdığı şey qələm oldu. Hədisə fikir verin. Hədisdə deyilir ki, Allah Azzə və Cəllə heç bir şeyi yaratmamışdan qabaq ərşinə istiva etdi. Sonra da deyir ki, və ilk yaratdığı şey də qələm oldu. Yəni, varlıq aləmində ilk yaratdığı şey qələm oldu. Lakin ondan qabaq ərş var idi. وَأَمَرَهُ أَنْ يَكْتُبَ مَا هُوَ كَائِنٌ إِلَى يَوْمِ الْقِيَامَةِ Və o qələmə qiyamət gününəcən olan hər şeyi yazmağa əmr etdi. Və həmçinin bu qələm o qələmdir ki, Allah subhanahu və tealə bir neçə şeyi öz əli ilə yaradıb, onlardan birisi də budur. Allah subhanahu wa ta'ala Adəmi öz əli ilə yaradıb. Allah subhanahu wa ta'ala Adin cənnətini
öz əli ilə yaradıb. Həmçinin Allah Subhanahu ve Taala qələmi öz əli ilə yaradıb. Həmçinin ərşi. Və ondan sonrakı məxluqlara ol deyib və olub. Və qələm o məxluqlardandır ki, Allah Subhanahu ve Taala onu öz əli ilə yaradıb. Və biz bildik qələm barədə az çox məlumat bildik. Və bildik ki, qələm o qələmdir ki, Allah Subhanahu ve Taala öz kitabında ona and içir. Nun vəl qələm və mə yəsturun. And olsun qələmə və onun yazdığına. Bəs qələm bu məxluqatın qədərini harada yazmışdı? Lövh-ü məhfuzda. Bu lövh-ü məhfuz, o lövh-ü məhfuzdur ki, Allah Subhanahu ve Taala bu ayədə onu zikr edir. Bəl huvə Qur'anun məcid, həqiqətən bu şanlı Qur'andır, fi lövh-in məhfuz. Və o, qorunmuş bir kitabdadır. Və o əzəli təqdir ki var, əzəli yazı, Allah Subhanahu ve Taala kainəti yaratmamışdan 50 min il öncə məxluqatın qədərini yazması, bu qədər lövh-ü məhfuzda yazılıb. Və lövh-ü məhfuz barədə, təbii ki, lövh-ü məhfuz həmçinin qələm, bütün bunlar qeyb məsələlərdir. Və qeyb məsələlərdə bizdə qayda var ki, Qur'an və sünnə xəttindən kənara çıxmaq olmaz. Bu barədə isbat və ya inkar yönündə bizə səhih sənədlərlə nə gəlib çatıbsa, biz onu isbat edirik, əksi barəsində isə susuruq. Və lövh-ü məhfuz barədə bizə gəlib çatan nədir? Birincisi, biz bilirik ki, bu kitabdır. Hansı ki, qələmin qədəri içində yazdığı kitab. Həmçinin bilirik ki, bu kitabın vəsflərindən birisi nədir? Əl-məhfuz, yəni qorunmuş kitab. Nədən qorunmuş, nədən hifz olunmuş? İki şeydən. Birincisi, dəyişkənlikdən, yəni bu kitaba yazılan heç bir şey dəyişmir. Yəni bu kitab, bu kitabın vəsiflərindən birisi nədir? Yəni hifz olunmuş kitab. Nədən hifz olunub, nədən qorunub? Bütün dəyişkənlikdən. Yəni bu kitabda heç bir dəyişiklik ola bilməz. Və ikinci, nədən qorunub? Kiminsə bu kitabda olanlara vaqif olmasından. Yəni kimsə bu kitaba nəzər yetirə bilər, kimsə bu kitaba baxa bilər, bu kitabda olanlardan xəbər tuta bilər, yox. Bu kitab qorunub, bütün məxluqatın bu kitaba əlinin çatmasından. Bu iki mənada bu kitab nədir? Qorunmuş. Həmçinin bəzi əsərlərdə gəlib ki, nə üçün bu kitaba məhfuz deyilib? Qeyd olunub ki, bu kitab, yəni lövh məhfuz, İsrafilin alnındadır. Alnındadır və onu görə bilmir. Özünün alnında olan mələkdən qorunub və deyilib ki, lövhül məhfuz. Lakin bu sənəd yönündən səhih olmadığına görə, yəni bunun üzərində etiqad qurulmaz. Həmçinin vəsiflərindən birisi budur ki, bu da İbn Abbasdan gəlib, radiyallahu anhümədən və hədisin, daha doğrusu əsərin sənədində ixtilaf var. Bəzi alimlər zəif görüblər və bəzi alimlər həsənləşdiriblər. Yəni, bəzi hədisçilər deyiblər ki, həmin əsər həsəndir və qəbul ediblər, lakin əqidə kitablarında məşhur olan əsərdir. O da budur ki, İbn Abbas deyir, lövh-ü məhfuz barədə deyir ki, lövh-ü məhfuzun yazısı nurdandır. Yəni, bu qələmin mürəkkəbi nurdur. Və həmin kitab da qırmızı yaqutdandır. Və bu əsərin sənədində alimlər ixtilaf ediblər, bəziləri həsən görüblər və bəziləri zəif. Və bundan başqa bizim əlimizdə olan hər hansı bir
səhih məlumat yoxdur. Və həmçinin bu yazının ikinci mərhələsi var. Birinci mərhələ hansı idi? Əzəli təqdir. Yəni, qədərin mərhələsi, birinci elm, ikinci nə idi? Yazı. Bu yazı özü mərhələlərə bölünür. Yazının birinci mərhələsi əzəli yazıl. Kainatı yaratmamışdan 50 min il öncə löh-i mahfuzda yazılanlar. Və ikinci mərhələsi ömürlü yazı. O da bundan qabaqki dərsdə qeyd elədiyimiz hansı hədisdir? Əs-sadiqul məsduq hədisi. Yəni, insan ana bətnində olanda mələk gəlir və dörd şeyi yazmaqla əmr olunur. Onun əcəli, ruzusu, əməli, xoşbəxt və ya bədbəxt olması. Mələk bunları yazmaqla əmr edilir. Və bu yazı həmin insanın ömürlü yazısıdır. Löh-i məhfuzdan götürülmüş. Və bu yazının ikinci mərhələsidir. Və üçüncü mərhələ yazının illi yazı. Və bu da Qədir gecəsində olur. Və elə Qədir gecəsinin Qədir adlanmasına səbəblərdən birisi budur. Yəni, Leylətül Qadr, Qədir gecəsi, yəni qədərin yazıldığı gecə. Qədir gecəsinin mənalarından, iki mənadan birisidir. Yəni, ixtilaf olunmuş iki məna yox. Bir-birini tamamlayan iki məna. Çünki hər iki məna da səhiydir. Onlardan birisi, yəni qədir qiyməti, əzəmətli olan gecə bizdə də deyirlər. Deyirlər, filan kitab qədir qiyməti əzəmətli olan kitabdır. Biz də deyirik bunu. Qədir qiymət. Və ona görə deyilib ki, Leylətül Qadr. Və ikinci mənası da o gecədə illik qədər yazıldığına görə deyilib ki, Leylətül Qadr. Yəni, qədər gecəsi. Və necə ki, Allah Azzə və Cəllə Duxan surəsində buyurur ki, İnnə ənzəlnəhu fi leylətin mübarəkə. Biz onu, yəni kitabı, Qur'anı mübarək bir gecədə nazil etdik. Fihə yufraqu kulli əmrin həkim əmran min indinə. Və o gecədə bizim dərgahımızdan bir əmir olaraq bütün işlər ayrılır. Və illi qədərin yazıldığı gecədir. İbn Abbasın radiyallahu anhumənin İbn Abbasdan rəvayət olunan əsərdə deyilir ki, Qədir gecəsində həmin il kim öləcək, kim doğulacaq və insanların ruhusu yazılar həttəl hüccəc yuqal yəhüccü fülən, yəhüccü fülən. Hətta həmin il kimlər həcc edəcək, o belə yazılar. Və deyilər ki, bu il flankeslər həcc edəcək və flankeslər həcc edəcək. Yəni, illi qədərin yazıldığı gecədir. Və həmçinin qədərin, yəni yazının dördüncü mərhələsi var, o da günlük yazıdır. Və bu da bəzi əsərlərdə varid olub. Və bu, qardaşlar, qədərə imanın ümumən ikinci mərhələsi oldu. O da nədir? Yazıya iman. Bu, bayaqlar dediyim kimi qədərdir. Yəni, olacaq olmamışdan qabaq ki mərhələlər. Olacaq olmamışdan qabaq ki mərhələlər. Yəni, o olacağın Allahın bilməsi və o olacağı Allah Azzə və Cəllənin yazması. İndi o təqdir olunan olacaq olur. Və o olan şey, bu üçüncüdür, qədərin üçüncü mərhələsidir, üçüncü rüknudur. O olacaq olan hər şey
Allah Azza və Cəllənin iradəsi ilə olması. Yəni, buna iman etmək qədərin üçüncü rüknudur. Və bunun da Quranda dəlilləri sayılamayacaq qədər çoxdur. Allah Subhanahu və Teala buyurur ki, وَلَوْ شَاءَ اللَّهُ مَقْتَتَلُوا وَلَكِنَّ اللَّهَ يَفْعَلُ مَا يُرِيدُ Əgər Allah istəsəydi, onlar bir-birləri ilə savaşmazdılar. Fikir verin, Allah Subhanahu və Teala onların bir-birləri ilə savaşmalarını, hansı ki o döyüş, savaş, məxluqun feylidir. O feyli nəyə bağladı? Öz iradəsinə. وَلَوْ شَاءَ اللَّهُ مَقْتَتَلُوا Əgər Allah istəməsəydi, onlar bir-birləri ilə savaşmazdılar. وَلَكِنَّ اللَّهِ يَفْعَلُ مَا يُرِيدُ Və lakin Allah istədiyini edir. Deməli, olan hər şey kimin istəyini olur? Allah Azza və Cəlləni. Burada onu qeyd edim ki, Allahın iradəsi, istəyi iki növdür. Var şəri, var kovni. Şəri istək, yəni məhəbbəti mənasındadır. Məsələn, Allah Subhanahu və Teala istəyir ki, qulları ibadət etsin. Ona tövbə etsinlər. Haqqa yönəlsinlər. Allah istəyir. Amma kimsə mömin olur və kimsə kafir. Burada Allahın istəyi, yəni məhəbbəti mənasındadır. Bu baş tuta da bilər, tutmaya da bilər. Amma kovni istək, hansı ki bu qədərin üçüncü mərhələsində olan Allahın iradəsi, bu mütləq baş tutan iradədir. Yəni, biz deyirik ki, günəş doğur kimin istəyi ilə? Mümkündür doğmasın. Allah istəməsə, o batar? Yox. Deməli, günəşin doğması, batması kimin istəyi ilə olur Allahın? Bu, kövni iradədir. Bunun olmaması mümkün deyil. Və qədərə imanın üçüncü mərhələsindəki İstək, məhz bu istəkdir. Yəni, kovni istək. Və həmçinin bu o demək deyil ki, insanın iradəsi yoxdur. Ona görə qədər məsələsində əhl-i sünnə cəhmilərə, rafizilərə, zeydilərə, mu'təziləyə, yəni qədəri inkar edən bu tayfalara müxalif olduğu kimi həmçinin cəbirləri də müxalifdir. Və əslində əşarlər nə? Maturdilər qədər məsələsində cəbri firqələrindən sayılır. Onlar demək olar ki, insanın iradəsini inkar edirlər. Və lakin əhl-i sünnə vəl-cəma'a insanın iradəsini isbat edir və lakin deyir ki, insanın iradəsi Allah Azza və Cəllənin iradəsinə bağlıdır. Yəni, insan bir feil edəndə öz istəyi ilə edir. İnsanın seçimi var və insan buna mükəlləfdir, cavabdehdir. Yəni, insan etdiyini öz istəyi ilə edir. Şir verin, Allah Subhanahu və Teala nə buyurur? İnnə həzihi təzkira. Həqiqətən bu kitab, bu vəhi bir xatırlamadır. Yəni, bir nəsiyyətdir. Kimin üçün? Fəmən şəə ətəxəzə ilə Rabbihi səbilə. Rəbbinə doğru bir yol tutub gedmək istəyən kəs üçün. İstəyən kəs, Allah Subhanahu və Teala qulun istəyini, iradəsini isbat etdi. İsbat etdi. Yəni, qul istəsə, bu nəsiyyətdən öyüd götürəcək. Bu bir nəsiyyətdir, xatırlamadır. Kimin üçün? Fəmən şəə ətəxəzə ilə Rabbihi səbilə. Rəbbinə doğru bir yol tutub gedmək istəyən kəs üçün. Allah Subhanahu və Teala məxluqun istəyini, iradəsini isbat etdi və sonra buyurur ki, وَمَا تَشَاءُونَ إِلَّا أَنْ يَشَاءَ اللّٰهِ Və onlar Allah istəmədikcə heç nə istəyə bilməzlər. Və məxluqun istəyini Allahın istəyinə bağladı. Və burada da insanın iradəsini isbat edir. وَمَا تَشَاءُونَ Onlar istəyə bilməzlər, deməli insanın iradəsi var, إِلَّا أَنْ يَشَاءَ اللّٰهِ Allah istəmədikcə. Deməli, insanın iradəsi kimin iradəsinə bağlıdır? Allah Azza və Cəllənin. İnna Allaha kana alimən həkimə.
Həqiqətən də Allah elm və hikmət sahibidir. Yəni, bütün bunların olması Allah subhanahu wa ta'alənin elminə və hikmətinə bağlıdır. Ona görə bütün ayələrə baxın Quranda. Allah subhanahu wa ta'ala bu kainatda baş verən hər şeyi öz istəyinə bağlayır. Yəhdi mən yəşə və yudulli mən yəşə. Mən yəşə. İstədiyinə azdırır və istədiyinə hidayət verir. Yü'til hikmətə mən yəşə. İstədiyinə hikmət verir. Hətta bizə əmr edir ki, sabah nəsə bir iş görəndə nə deyək? İnşə Allah. Əgər Allah istəsə, Allah istəməsə olmayacaq. Və Allah Azza və Cəllə buyurur ki, قُلِ اللّٰهُمَّ مَالِكَ الْمُلْكِ Peyğəmbər sallallahu aleyhi və səlləmə xitabən, de ki, ey mülkün sahibi olan Allahım, yəni bu varlıq aləmi, Allah subhanahu ve ta'alənin mülküdür. Və bu mülkün sahibi kimdir? Allah. تُعْتِ الْمُلْكَ مَنْ تَشَى وَتَنْزِعُ الْمُلْكَ مِنْ مَنْ تَشَى وَتُعِزُّ مَنْ تَشَى وَتُظِلُّ مَنْ تَشَى مَنْ تَشَى İstədiyinə bu mülkü verən, istədiyindən bu mülkü alan sənsən. İstədiyini ucaldan və istədiyini alçaldan sənsən. Fikir ver, Allah subhanahu wa ta'ala öz mülkündə baş verən hər şeyi öz istəyinə bağlı. Və ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm bir hədisdə buyurur ki, deməyin ki, Allah və filan kəs istəsə. Deyin ki, Allah və sonra filan kəs istəsə. Və həmçinin qədərə imanın dördüncü mərhələsi, o da var olan hər şeyin Allah subhanahu wa ta'alənin yaratması ilə olması. Yəni, olan hər şey, baş verən hər şey və insanın əməlləri, feilləri Allah Azza və Cəllənin istəyi ilə olur. Və həmçinin olan hər şey Allah Subhanahu və Taalənin yaratması ilə olur. Çünki Allah Azza və Cəllə buyurur ki, Allah xaliqu kulli şey. O Allah hər şeyin yaradanıdır. Yəni bu nə deməkdir? Əgər kimsə desə ki, necə ki bunu Mu'təzilə deyir, məsələn, rafizlər belə deyir. Onlar deyirlər ki, insan nə edirsə, öz istəyi ilə edir və onun bu istəyi və bu əməli Allahın iradəsinə bağlı deyil. Həmçinin onun bu etdikləri Allahın yaratmasına aid deyil. Və lakin Allah subhanahu wa ta'ala buyurur ki, öz kitabında, fəalun limə yurid. O, istədiyini edəndir. Və onlar bidət əhli. Buna görə, yəni əhl-i sünnənin bu əqidəsinə görə təəccüb ediblər. Deyiblər ki, yəni siz İddia edirsiniz ki, bu kainatda nə olursa Allahın istəyi ilə olur, Allahın yaratması ilə olur. Yəni, bu mənim öz başıma gəlib. Bir rafizi tələbələrdən birisi, təxmini bir çoxdanın söhbətidir, bir 10 il olar bundan qabaq. Azı bir 7-8 il, 10 il bundan qabaq. Qədər barədə söhbət iləyəndə bununla, Mənə dedi ki, belə bir kitab varsa,
əhl-i sünnənin qədər barədə əqidəsi nədir? Ver, oxuyum. Verdim. Təxmini bir həftədən, 10 gündən sonra görüşəndə ki, kitabı mənə qaytarırdı. Dedim, fikrin nədir? Dedi, bu kitab mənə təəccübləndirdi. Təəccübləndirdi, yəni müsbət mənada yox. Yəni, əhl-i sünnən əqidəsini oxuyub və təəccüblənib. Qəribə gəlib buna ki, bu nə əqidədir? Dedim, hansı məsələyə təəccübləndin? Deyir, belə də dedi. Deyir, mən təəccüblənirəm ki, siz etiqad edirsiniz ki, bu kainatda olan hər şey Allahın istəyin olur. Buna dedim, vallahi, mən bu dəqiqə təəccüblənirəm ki, sən etiqad edirsən ki, Allahın mülkündə onun istəmədiyi şeylər baş verir və istədiyi hər şeydə olmur. Əgər təəccüblənirsə, biz buna təəccüblənməliyik. Allah subhanahu taala bir kainat yaradır və o kainat, o varlıq aləmi Allahın istəyindən kənardadır. Yəni, o kainatda Allahın istəmədiyi neçə-neçə şeylər baş verir və Allahın istədiyi neçə-neçə şeylər də baş vermir. Səncə bu mümkündür? Yəni, səncə bu Allah Azzə və Cəlləyə naqislik ispat etməkdir, yoxsam yox. Təsəvvür edin, əhl-i sünnə nəyə etiqad edir? Əhl-i sünnə etiqad edir ki, bu varlıq aləmi Allahın mülküdür və Allahın mülkündə onun iradəsinin, istəyinin kənarında heç nə ola bilməz. Bu, Allah Azzə və Cəlləyə kamillik nisbət etməkdir, yoxsam naqislik. Bunda şək yoxdur. Və bu, qədərin üçüncü mərhələsidir. Və dördüncü mərtəbə nədir? Qədərin dördüncü rükunu. Biz etiqad edirik ki, var olan hər şey Allahın yaratması ilə olur. Həmçinin qulların əməlləri, qulların əməllərini xəlq edən Allahdır. Yəni, əhl-i sünnə etiqad edir ki, bu kainatda yaradan birdir. Yəni, insan öz əməllərinin xaliqi deyil. Əgər belə olsaydı, bu kainatda Allahdan başqa bir xaliq var deməlisən. Və bunu demək də küfürdür. Və buna, yəni bu məsələni başa düşmək üçün bir misal deyim. Və təbii ki, bu misal nisbidir. Yəni, qədər barədə alimlərin çəkdikləri misallar nisbi misallardır. O məsələni başa düşmək üçün və ya fəhmi bir az asanlaşdırmaq üçün çəkilən misallardır. Deməli, insanın hər bir hərəkəti, hər bir feili iki şeylə baş verir. Yəni, elə bir feil yoxdur ki, iki şeydən biri olmasa baş versin. Onlar nələrdir? Bir insanın iradəsi, istəyi, bir də qüdrəti. Yəni, məsələn, danışmaq feilini götürsək. İnsan danışan, istəməsə danışa bilər, istəmirəm, danışmıram. Bəs danışmağa qüdrəti olmasa danışa bilər, yəni istəyir danışsın, amma laldır. Hər bir feil belədir. İnsan əlini qaldırır, İki şeylə baş verir. Bir, onun istəyi ilə, çünki istəməsə qaldırmır. Bir də ona gücünün çatması ilə. Ola bilsin, istəyir, amma gücü çatmır. Deməli, insanın bütün feilləri bu iki şeylə baş verir. Yəni, feilin əsası bu iki şeydir. Qardaşlar, insanda o iradəni, o feilin əmələ gəlməsi üçün o istəyi, iradəni və o qüdrəti xəlq edən, və ya başqa deyimlə desək, insana o istəyi, o qüdrəti verən kimdir? Deməli, insanın o feilini yaradan kimdir? Aydındır. Ona qora Allah subhanahu wa ta'ala buyurur ki, وَاللَّهُ خَلَقَكُمْ وَمَا تَفْعَلُونَ وَمَا تَعْمَلُونَ Allah sizi və sizin etdiklərinizi yaradandır. Allah sizi və sizin etdiklərinizi yaradandır. Düzdür, burada ayədə Bu ayə iki məna ilə tərcümə oluna bilər, oradakı qramatik qaydalara görə. Orada, وَمَا تَعْمَلُونَ Yəni, Allah sizi və sizin etdiklərinizi yaradandır.
Yəni sizin düzəltdikləriniz, orada söhbət gedir mütlərdən. Həm bu məna ilə götürsək, həm bu məna ilə hər iki məna da səhihdir və hər iki məna da buna dəlalət edir. Yəni Allah subhanahu wa ta'ala buyurur ki, sizi də xəlq edən Allahdır, sizin yaratdığınız bütləri də xəlq edən Allahdır. Sizin düzəltdiyiniz. Halbuki o bütü düzəldən kimdir? Yəni, zahirdə o bütü düzəldən insandır. Və lakin Allah subhanahu wa ta'ala onu yaratmağı özünə nisbət elədi. Və insanın o əməlini özünə nisbət elədi. Yəni, buyurdu ki, sizi də xəlq edən, sizin o düzəltdiklərinizi, sizin o etdiklərinizi də yaradan Allahdır. Və həmçinin bayaqları qeyd elədiyim ayə də bunun dəlilidir. Allah subhanahu taala buyurur ki: "Mə əsabə min musibətin fil ardı və la fi anfusikum illə fi kitabin min qabl an nabraəhə." Yer üzərində elə bir müsibət, yəni yer üzərində baş verən elə bir müsibət, sizin başınıza gələn elə bir müsibət yoxdur ki, biz onu yaratmamışdan öncə o kitabda olmasın. Allah subhanahu taala nə dedi? Biz onu yaratmamışdan öncə. Yer üzərində elə bir müsibət, sizin başınıza gələn elə bir fəlakət yoxdur ki, biz onu yaratmamışdan öncə. Deməli, insanın başına gələn hər şeyi yaradan kimdir? Allah Azza və Cəllə. Aydın oldu, qardaşlar. Bu qədərin dörd rukunudur və buna imanla qədərə iman tamamlanır. Yəni, müsəlman iman etməlidir ki, Allah Azza və Cəllənin elmi hər şeyi əhatə edib və bu əzəli təqdirdə yazılıb və olan hər şey Allahın istəyi ilə və qüdrəti ilə olur. Deməli, bu varlıq aləmində elə bir zərrə yoxdur ki, baxın, bu varlıq aləmində elə bir zərrə yoxdur ki, Allahın elmindən, qüdrətindən, Allahın iradəsindən və Allahın yaratmasından kənarda olsun. Deməli, var olan hər şey Allah Azza və Cəllənin elmi, istəyi, qüdrəti və yaratması içərisindədir. Aydın oldu. Və bütün bunları biləndən sonra, və bununla da dərsi tamamlayıram, kiminsə qədəri hüccət olaraq dəlil gətirməsi icazəli deyə yox. Kimsə deyə bilər ki, bir insan asilik edir və deyir ki, Allah istəməsəydi, və ya bu mənim qədərimdə yazılmasaydı, mən bunu etməzdim. Birincisi, bunu bilmək lazımdır ki, qədəri dəlil gətirmək müşriklərin əlamətlərindən olur. Allah subhanahu və ta'ala buyurur ki, Səyəqulu ləzina əşrəku. Allaha şərik qoşanlar deyəcəklər, Ləu şə Allah, mə əşrəknə və lə əbəunə. Əgər Allah istəməsəydi, biz və bizim atalarımız ona şərik qoşmazdıq. Əgər Allah istəməsəydi. Bunu kimlər deyəcək? Səyəqulu ləzina əşrəku. Allaha şərik qoşarlar. Allah subhanahu wa ta'ala bu ayədə bildirir ki, qədəri dəlil gətirmək bu müşriklərin vəsifləri olub. Həm də fikir verin, qədəri dəlil gətirən nədənsə salih əməllərdə və öz uğurlarında heç vaxt qədər dəlil gətirməz. Əksinə, asiliklərdə qədər dəlil gətirir. Ömər ibn Xattabın zamanında biri olur, oğurluq üstündə bunu tuturlar və qazı hökum verir ki, bunun əli kəsilməlidir. Və bu da qədər dəlil gətirir. Deyir ki, ey möminlərin əmiri, bu əl Allahın qədəri ilə oğurluq elədi. Ömər ibn Xattab da deyir ki, bu dildə Allahın qədəri ilə ona hökum verdi ki, bunun əli kəsilməlidir. Yəni, heç nə dəyişmir. Ona görə Ömər ibn Xattab, radiyallahu anhunun xilafəti zamanında, fəth üçün ordu çıxanda,
eşidirlər ki, gələn kərvanlardan xəbər çatır ki, onların gedəcəyi yerdə vəba, taun xəstəliyi yayılıb. Və orduda olan sahabələrdən birisi Peyğəmbər sallallahu aleyhi və səlləmlə eşitdiyi hədisi nəql edir orada. Allah Rəsulü buyurur ki, bir yerdə taun xəstəliyi olsa, ora gedməyin. Sizin olduğunuz yerdə olsa, oradan çıxmayın. Yəni, yayılmasın deyə. Və Ömər ibn Xattab əmr edir ki, ordu qayıtsın, gedmirlər. Və orada olanlardan birisi deyir ki, ey Ömər, məgər biz Allahın qədərindən qaçırıq, yəni o qədərimizdə varsa olacaq. Ömər ibn Xattab deyir ki, bəli, biz Allahın bir qədərindən qaçıb başqa qədərinə sığınırıq. Yəni, onsuz da olan hər şey Allahın qədərindədir. Qədəri dəlil gətirmək ona görə icazəli deyil ki, sən onsuz da nəyin olacağını bilmirsən. Biz haçan bilirik? Olandan sonra. Məsələn, biz bildik ki, bugünkü məclis bizim qədərimizdə var idi. Bu, olandan sonra bunu bildik. Amma mən bilmirəm ki, mən gedib ünvana çata biləcəm ya yox. Çatandan sonra biləcəm ki, əgər çatacamsa, deməli, mənim gedib ünvanıma çatmağım bu mənim qədərimdə var idi. Və salam. Həm də qədəri dəlil gətirmək nə üçün batildir? Adi bir misal deyim, yenə də deyirəm. Bu misal tam-tamına oturmur. Ümumiyyətlə, qədər barədə çəkilən bütün misallar nisbi misallardır. Yalnız və yalnız o məsələni azacıq fəhm etmək üçün və ya başa düşməyi asanlaşdırmaq üçün çəkilən misallardır. Yəni, misalları olduğu kimi götürmüyüm. Çünki onsuz da qədər Allah subhanahu və tealənin elminə bağlı məxluqu üzərində sirridir. Və salam, bundan o yana bizim keçə biləcəyimiz bir yer yoxdur. Bizə düşən bu barədə varid olan şeyləri ispat etməkdir. Dərsin əvvəlində ağzıqanad misalını verdim. Hər bu məsələdə möminin mövqeyi bu cür olmalıdırsa, qədər kimi bu cür köklü əqidə əsasında necə? Və çəkmək istədiyim misal nədir? Məsələn, tutaq ki, müasir elmi əsaslarla bilinir ki, 2 gündən sonra, 3 gündən sonra buludların hərəkəti ilə müəyyən şeylərlə filan yerdə yağış yağacaq. 2 gündən sonra yağış yağacaq və sabah yağış yağacaq. Lakin yağmayıb. Və bu, qəzetlərdə yazılır. Yəni, bilindi müəyyən təcrübələrlə, elmi təcrübələrlə və bu yazıldı. Və sabah yağış yağdı. İndi sual. Bu yağış o yazıldığına görə yağdı, yoxsa yağacaqdı deyənə o yazıldı. Çünki təcrübə ilə bilindi. Hansıdır? Aydındır. Baxma ki, yenə də deyirəm, bu misal nisbi olsa da, lakin məsələni fəhm etmək üçün, yəni, azacıq faydadır. Həmçinin o qədəri dəlil gətirmək məsələsində icazəli olan yerlər var. O da nədir? Qədəri müsibət anında dəlil gətirmək icazəlidir. Və lakin asiliklərdə yox. Yəni, insanın başına gələn müsibətdə insan qədər dəlil gətirə bilər. İnsanın başına gələn müsibətdə, fitnədə, fəsadda insan qədəri dəlil gətirə bilər. Nə üçün? Çünki o məqam səbir məqamıdır. Və deyə bilər ki, bu mənim qədərimdədir və səbir edirəm. Və bu, qulun Allah ilə olan gözəl müamələsidir. Ona görə müsibətdə qədər dəlil gətirilir, amma asilikdə yox. İnsan zinə etsin və desin ki, bu mənim qədərimdə var idi. Ona görə Allah subhanəhu tə'alə buyurur ki, Ğafir surəsində, Fasbir, innə va'dəllahi haqq və stəğfir li zənbik. Səbr et, həqiqətən Allahın vədi haqdır. Rasul sallallahu aleyhi və səlləmə xitabə. Səbr et, həqiqətən Allahın vədi haqdır. Allah subhanahu wa ta'ala müsibət anında nəyə əmr etdi? Səbri.
Müsibət anında qədəri dəlil gətirmək və səbr etmək olar. Sonra nə buyurdu? Vəstəğfirli zəmbi. Və günahlarına görə Allahdan bağışlanma dilə. Asiliklərdə qədər dəlil gətirilmir. Asiliklərdə tövbə edilir. O hədis ki var, Musa əleyhissalam ilə Adəm əleyhissalamın höcətləşməsi hədisi, bundan qabaqki dərsdə qeyd eləmişdik. Musa əleyhissalam Adəm əleyhissalama deyir ki, sən cənnətdə o xətanı etməsəydin, biz indi cənnətdə olardıq. Adəm əleyhissalam deyir ki, sən məni, mən yaradılmamışdan qabaq, mənim barəmdə təqdir olunmuş bir şeyə mi görə qınıyırsan? Bəziləri bu hədisdən elə başa düşüblər ki, deməli, bu hədis dəlildir ki, asilikdə qədəri dəlil gətirmək olar. Çünki Adəm əleyhissalam dəlil gətirdi. Alimlər buna cavab verirlər ki, və bunu da fayda üçün qeyd edim, Şeyxülislam İbn Teymiyyə rəhməhullahın kitabı var. Əl-ihticacu bil-qədər. Qədəri dəlil gətirmək kitabı. Və bu məsələni orada geniş izah edir. Və alimlər deyirlər ki, Adəm əleyhissalam burada qədəri dəlil gətirir. Öz etdiyi asiliyinə görə yox, başına gələn müsibətə görə. Çünki Adəm əleyhissalamın doğrudan da o xətasına görə cənnətdən çıxması bir müsibət idi onun başına gələn. O müsibət üçün qədəri dəlil gətirir, asiliyinə görə yox. Nə üçün? Çünki onsuz da o tövbə etmişdi və Allah Azza və Cəllə onun tövbəsini qəbul etmişdi. O asili ki, ona tövbə edilib və o asiliyə görə edilən tövbə Allah tərəfindən qəbul olunub. Bu asili üçün qədər nə üçün dəlil gətirilsin? Aydındır. Və doğrusunu Allah bilir. Və sallallahu alə Muhammedin və alə alihi və sahbihi və sallam.